Bismillahirrahmanirrahim. Elhamdülillahi Al rabbil alamin ve bihî nestaîn. Salamun aleykum ve rahmetullah. Əziz və dəyərli izləyicilər, xoş gördük hər birinizi. Allah Taala bizləri öz salih və sevdiyi bəndələrindən qərar versin. Bildiyiniz kimi, bəhsimiz təfsir dərsləridir. Bu gün siz əzizlərin diqqətinə Mübarək Qadr surəsinin təfsirindən inşallah bir neçə ayanı çatdıracağıq. Keçən bəhslerimizdə bu surənin əhəmiyyəti, bu gecələrin əhəmiyyəti haqqında siz əzizlərə izah verdik. İnşallah bu gün istərdik, e, bu surədə mühüm olan mətləblərdən digərinə işarə edək. Allah Taala bu surədə peyğəmbərinə buyurur ki: "Tənəzzəlü'l məlāikətu vər-rūhu fīhā bi'izni rabbihim min kulli amr. Salāmun hiya hattā matla'il fācir." buyurur ey peyğəmbər bu gecə elə bir gecədir ki Allahın mələikləri, Allahın müqarrəb bəndələri, müqarrəb mələikləri, Cəbrail, Məikal və bütün o mələiklər ki Allahın maqamında üstün bir maqamdadılar, Allahın onlara xüsusi bir nəzəri var. Onlar yer üzünə enillər. Onlar yer üzünə enib bizim dualarımızı eşitmək üçün gəlirlər. Bütün işlərimiz bu gecələrdə həll olur. Fīhā bi'izni rabbihim Allah onlara izin verir. Bütün işləri soruşurlar, hətta bizə nida edirlər. Həlmən sa'il. Nəsə istəyirsiz, istəyimiz var, ehtiyacınız var. Hər nə istəsənsiz, Allah qəbul edir. Bir ömürlük Həyatınız bu gecədə həll olur. Allah Taala ki bu mübarək ayədə buyurur: "Ləylətul-Qadr, xeyrüm min 1000 şəhr." Qadr gecəsi başqa aylar ki 1000 ay ola onlardan üstündür. Bir gecə 1000 aydan üstündür. Əgər biz hesablasaq, görərik ki bu 1000 ay 86-87 il edir. Orta yaşımda yaşayan bir insanın da ömrü 86 ildir. Mənası budur ki, insan ey bəndə, Allah Taala istəyir bu gezədə sənin bütün ömrün o hesab kitabında. Allah Taala istəyir bütün işləri Allaha təhvil verəsən. Allah da onların üstünə bir imza çəkə. Bunu əldən vermə. İmam Sadiq alayhissalam buyurur, Qadr surəsinin bu ayəsi haqqında Bizə qəbul etməyənlərlə dialoqa aleyin. Onlardan soruşun. Bu ayəcik Allah Taala buyurur: "Tənəzzülül mələikətu vər ruh". Allah Taala ruhu və mələikləri yer üzünə göndərəcək, kimə göndərəcək? Peyğəmbər zamanına zamanında peyğəmbərə göndərirdi. Peyğəmbərdən sonra bu kimlərə göndəriləcək? Dirəhdə onlardan soruşun. Qadir gecəsi Qiyamət gününə qədərə aiddir, yoxsa faqat peyğəmbərin sağ olan zamanına aidd idi? Əgər desələr, yox, Qiyamət gününə qədər aiddir, onlardan bucür soruşun. Qadir gecəsində nazil olan mələiklər kimə nazil olur? Kimdən soruşur ki, görbəndələrinə istəyir? Cavabında deyin, özünüz cavab verin ki, Bu şəxs İmam zamandır ki, qiyamət gününə qədər yer üzündədir. Mələiklər ona nazil olur və bizim istəklərimiz İmam zamandan soruşulur. İmam zaman əcəllahu təala faraca hüşrəf bizimlə mələiklər arasında vasitə olur. Yəni bu cür e, istidlal gətirin və onlara isbat edin ki, İmam zaman əcəllahu təala faraca hüşrəfin varlığı zəruridir. O həzrət olmasa mələiklər nazil olmaz. Nə qədər ki İmam zaman var, mələiklər ona nazil olurlar. Bu gecələr qeyd etdiyimiz kimi münalıçt gecələridir. Bu gecələrdə dua etmək, Allahdan istəmək çox tövsiyə olunub. Hələ bu ayələrin təfsirinə diqqət etsək, alimlərimiz, imamlarımızdan hədislər gətiriblər. Dualar qeyd ediblər ki, bu gecələrdə oxunsun. Və biz bu gecələri Va ste qaror verəy öz bağışlanmağımız üçün. Biz naqis bəndələrik. Günahlarımız çox, əməllərimiz naqis, əxlaqımız naqis. Hər bir cəhətdən naqisliyimiz var. Camil insan deyilik. Allahdan bu gecələri xatir istəyək, Allah bizi bağışdasın. Dua etməyi də Əhləbeytəlihiməssalam bizə öyrədillər. Bu zür duayla. İlahi fəb izzətike allahum sənə and verirəm sənin izzətinə fəstecib li duae allahum bu gecələrə xatir mənim dualarımı qəbul elə vəqbal sana bu naqis sənin həddində olmayan sənə laiq olmayan sənamı həmdimi məndən qəbul elə vəcma bəyni və bəynə avliya illahi biz günahkarlar Özümüzlə imamımızın arasında faciə yaratmışıq. İmam zamandan uzaq düşmüşük. Vəcme əbəyni və bəynə əuliya bizi imamımızla birləşdir. Bizi imam zamana yaxın elə. Bu çox əhəmiyyətli duadır. İstəyirik Allahdan istəyir ki, ilahi bizim bu günahla dolmuş qəlbimizin, o günahların xarici elə. O günahları qəlbimizdən çıxart ki, İmam zamana yetirə bilək özümüzü. İmam zamanın qonşularından olaq. O Həzrət bizdən razı olsun. İmam zaman bizdən razı olsa, dünyamız axirətimiz xeyirdir. Əbədi həyatımızı əldə etmişik. Axırda deyir bir həqqi Muhammədin və ali Muhamməd. Muhamməd və onun əhl-i beyinə xatir bu istəklərimi mənə rəvaət. Bu barədə Bu gecədə dualar etmək barədə çoxlu dualar var ki, inşallah əzizlərimiz müqəddəs kitab olan Fatihul Cinanə müraciət eləsinlər. Orda qeyd olunub bu gecələrdə hansı duaları oxuyaq. Həmçinin bu gecələrdə tövsiyə olunmuş dualardan biri də Əmirül Möminənin əleyhissalamın Allahla münacətidir. Münacatın hər fəqərəsində deyir. Molaya ya Molay, Allahım. Sən elə bir Allahsən, entel xaliq və analı məxluq sən yaradansan mən yarananam yaranana yaradandan başqa kim rəhmdər rəhmətin sə mənə şamil olsun ilahi deyir ki ilahi entəl aziz və anəz zəlil və anəz zəyif ağsa ayr bir-bir sən əzəmətdirsən azizsən hörmət sahibi sən izzət sahibi sən mən fəqirəm zəliləm miskinəm Səndən başqa mənə kimi rəhmdədir? Allahı and verirəm izzət və cəlalına Allah Taala bizə bu gecələrə xatir öz lütfünə zərin gəlsin. Allah bizi bağışlamamış qəbr evinə aparmasın. Allah Taala bütün dualar ki xeyrimizədir, o duaları barə müstəqəbul etəsin. Sizləri Allah'a tapşırırıq. Dualarınıza mühtacız. Assalamu alaykum. ورحمة الله وبركاته. اللهم صل وسلم على الرسول وآل النبي